Sokar, Heydər Əliyev Fondu, Fransa Səfirliyi, Təhsil Nazirliyi və Bakı Fransız Liseyinin dəstəyi ilə CBC təqdim edir. Əziz dostlar, bu gün siz bizi adət etdiyiniz kimi sinifimizdə deyil, daha fərqli bir məkanda görürsünüz. Qonağı olduğumuz bu şəhər ölkəmizin gözəl bölgələrindən biri olan Astaradır. Bu məkan isə Astara çay fabrikinin ərazisidir. Astara rayonu Azərbaycanın cənub-şərqində yerləşir. Rayon qərbdən Talış Sıra dağları ilə əhatə olunub. Astara çay və Təngərüd çayları bu dağların yüksəkliklərindən başlayaraq Xəzər dənizinə axır. Əzəmətli dağlar sıx meşəlik ilə davam edir. Rayonun 37 min hektarı meşəlikdir. Şimal-şərq hissəsi isə düzənlikdir. İqlim qurşağına görə rayon subtropik zonaya daxildir. Astaranın yerli əhalisinin yaşam tərzi və göz oxşayan təbiəti bir-birini tamamlayır. Burada əhali əsasən maldarlıq və əkinçiliyi ilə məşğuldur. Yeri gəlmişkən, Astara əsasən çay istehsalı, sitrus meyvələrin və tərəvəzlərin yetişdirildiyi region hesab edilir. Rayonda çay plantasiyalarının ümumi sahəsi 400 hektardan çoxdur. Burada yetişdirilən çayın bir neçə növü var. Çay kolları ölçüsünə, yaşına və növünə görə fərqlənir. Odur ki, çay sevərlər istənilən zövqə görə çay seçə bilərlər. Bu mövsümün son iki dərsini məhz bu ərazidə keçəcəyik. Əgər dərslərimizi yaxşı oxusaz, sonda sizi maraqlı və gözəl bir ekskursiya gözləyəcək. Amma əvvəlcə gəlin, keçən dərsdə öyrəndiklərimizi təkrarlayaq. L'hiver, qış. Décembre, dekabr. Janvier, yanvar. Février, fevral. Le printemps, yaz. Mars, mart. Avril, aprel. Mai, may. L'été, yay. Juin, iyun. Juillet, iyul. Août, august. L'automne, pays.
Septembr, sentyabr, oktobr, oktyabr, novembr, noyabr. Les jours de la semaine. Haftanın günleri. Lundi, pazar ertesi. Mardi, çarşamba akşamı. Mercredi, çarşamba. Jeudi, cuma akşamı. Vendredi, cuma. Samedi, şembe. Dimanche, pazar. Bonjour Sandrine. Salam Sandrine. Bonjour Arnaud. Salam Arnaud. Quelle est ta date de naissance, Sandrine? Senin doğum tarihin ne vaxtdır, Sandrine? C'est le 12 mai 2003. Et toi, Arnaud, quelle est ta date de naissance? 12 mai 2003. Bəs senin doğum tarihin ne vaxtdır, Arnaud? Ma date de naissance est le 25 juillet 2003. Mənim doğum tarixim 25 iyul 2003-cü ildir. Salut Martin. Salam Martin. Salut Eric. Salam Eric. Martin, tu es né en quelle saison? Martin, sən hansı fəsildə anadan olmuşsan? Je suis né au printemps, en avril. Et toi Eric, tu es né en quelle saison? Mən yazda, apreldə anadan olmuşam. Bəs sən, Eric, hansı fəsildə anadan olmuşsan? Moi, je suis né en été, en août. Mən yayda, avqustda anadan olmuşam. İndi isə dərsimizə başlayaq. Yay tətili yaxınlaşdığına görə, sonuncu dərslərimiz də məhz tətil və səyahət haqqında olacaq. Uşaqlar, sizə belə bir sual verirəm. Tətil deyəndə ilk ağlınıza hansı hissələr gəlir təbiətin? Buyur. Pisin. Sən? Le foot. Le tennis. Aferin uşaqlar. Salut Michel. Salam Michel. Salut Anne. Salam Anna. Où vas-tu pour les vacances d'été? Sən yay tətilində hara gedirsən? Je vais à Nice. Et toi Anne, tu vas où? Mən Nice-ya gedirəm. Bəs sən, Anna, hara gedirsən? Je vais à Antalya. J'aime la plage. Mən Antalya-ya gedirəm. Mən çimərliyi xoşlayıram. Moi aussi. J'adore la mer. Elə mən də dənizə heyranam. Uzaq məsafəyə səyahətə çıxan zaman biz adətən avtobusdan, qatardan və təyyarədən istifadə edirik. Amma bu nəqliyyat vasitələrinə binmək üçün əvvəlcə bilet almalıyıq. Bunu necə demək lazımdır? Gəlin bir yerdə izləyək. Un billet pour Paris, s'il vous plaît. Parisə bir bilet zəhmət olmasa. Aller-retour ou aller simple? Gediş-qayıdış yoxsa bir tərəfli? Un aller-retour. À quelle heure part le train? Gediş-qayıdış. Qatar saat neçədə yola düşür? Le train part à 17h30 du quai numéro 5. Qatar saat 17:30-da 5 nömrəli xəttdən yola düşür. Merci beaucoup, madame. Au revoir. Çox sağ olun, xanım. Hələlik. Bonjour. J'appelle pour réserver un vol de Paris à Baku. Salam. Mən Paris-Bakı reisinə bilet sifarişi üçün zəng edirəm. Bonjour, madame. Quand souhaitez-vous partir? Salam, xanım. Siz nə vaxt yola düşmək istəyirsiniz? Je voudrais partir le 20 juin. Mən iyunun 20-si yola düşmək istərdim. Oui, c'est possible. Nous avons des places disponibles pour cette date. C'est pour combien de personnes? Bəli, bu mümkündür. Həmin gün üçün boş yerimiz var. Neçə nəfər üçün? Pour une personne. À quelle heure dois-je être à l'aéroport pour l'enregistrement? Bir nəfər. Qeydiyyatdan keçmək üçün mən saat neçədə havalimanında olmalıyam? Une heure et demie avant le départ. Uçuşdan saat yarım əvvəl. C'est parfait. Puis-je faire cette réservation? Çox gözəl. Sifariş edə bilərəm? Bien sûr, madame. Əlbəttə, xanım. Merci beaucoup, monsieur. Au revoir. Çox sağ olun, cənab. Hələlik. Bonjour. Un billet pour Baku, s'il vous plaît. Salam. Bakıya bir bilet zəhmət olmasa. Bonjour, madame. Bien sûr. Pour quelle date? Salam, xanım. Əlbəttə olar. Hansı tarixə? Pour vendredi prochain, le 25 mai. Gələn həftənin cümə gününə, mayın 25-nə. À quelle heure, madame? Saat neçə üçün, xanım? Si c'est possible, le matin. Əgər mümkünsə, səhər saatlarına.
Alors je vous propose 10h30 le matin. Ça vous va? Elə isə mən sizə səhər saat 10:30-da təklif edirəm. Sizə uyğundurmu? Merci beaucoup monsieur. Au revoir. Çox sağ olun cənab. Hələlik. Turist kimi getdiyimiz şəhərdə bir neçə gün qalmağı planlayırıqsa, əlbəttə ki, həmin şəhərdə olan otellərdən birində otaq rezervasiya eləmək lazımdır. Bunu necə eləmək lazımdır? Uşaqlar, gəlin bir yerdə izləyək. Bonjour monsieur. Salam cənab. Bonjour madame. Je voudrais une chambre pour deux personnes s'il vous plaît. Salam xanım. İki nəfərlik otaq istəyirəm zəhmət olmasa. Vous avez réservé? Sifariş etmisiniz? Non, je n'ai pas réservé. L'hôtel est complet? Xeyr, sifariş eləməmişəm. Otel doludur? Non, il me reste juste une chambre. Vous pensez rester combien de nuits? Xeyr, sadəcə bir otağımız qalıb. Neçə gecə qalmağı düşünürsünüz? On restera deux nuits. Je voudrais la réserver, s'il vous plaît. İki gecə qalacaq. Zəhmət olmasa sifarişi qəbul edərdiniz. Bien sûr, monsieur. Baş üstə, cənab. Merci beaucoup, madame. Au revoir. Çox sağ olun, xanım. Hələlik. Söz verdiyim kimi, biz birazdan ekskursiyaya çıxacaq. Dərslərinizi hazırlamağı unutmayın. Gəlin, yerin dərsdə öyrəndiklərimizi təkrarlayaq. Salut, Michel. Salam, Michel. Salut, Anne. Salam, Anna. Où vas-tu pour les vacances d'été? Sən yay tətilində hara gedirsən? Je vais à Nice. Et toi, Anne, tu vas où? Mən Nice-ə gedirəm. Bəs sən, Anna, hara gedirsən? Je vais à Antalya. J'aime la plage. Mən Antalya-ya gedirəm. Mən çimərliyi xoşlayıram. Moi aussi. J'adore la mer. Elə mən də dənizə heyranam. Un billet pour Paris, s'il vous plaît. Paris-ə bir bilet zəhmət olmasa. Aller-retour ou aller simple? Gediş-qayıdış yoxsa bir tərəfli? Un aller-retour. À quelle heure part le train? Gediş-qayıdış. Qatar saat neçədə yola düşür? Le train part à 17h30 du quai numéro 5. Qatar saat 17:30-da 5 nömrəli xəttdən yola düşür. Merci beaucoup madame. Au revoir. Çox sağ olun xanım. Hələlik. Bonjour. J'appelle pour réserver un vol de Paris à Bakou. Salam. Mən Paris-Bakı reisinə bilet sifarişi üçün zəng edirəm. Bonjour madame. Quand souhaitez-vous partir? Salam xanım. Siz nə vaxt yola düşmək istəyirsiniz? Je voudrais partir le 20 juin. Mən iyunun 20-si yola düşmək istərdim. Oui, c'est possible. Nous avons des places disponibles pour cette date. C'est pour combien de personnes? Bəli, bu mümkündür. Həmin gün üçün boş yerimiz var. Neçə nəfər üçün? Pour une personne. À quelle heure dois-je être à l'aéroport pour l'enregistrement? Bir nəfər. Qeydiyyatdan keçmək üçün mən saat neçədə havalimanında olmalıyam? Une heure et demie avant le départ. Uçuşdan saat yarım əvvəl. C'est parfait. Puis-je faire cette réservation? Çox gözəl. Sifariş edə bilərəm? Bien sûr, madame. Əlbəttə, xanım. Merci beaucoup, monsieur. Au revoir. Çox sağ olun, cənab. Hələlik. Bonjour. Un billet pour Bakou, s'il vous plaît. Salam. Bakıya bir bilet zəhmət olmasa. Bonjour, madame. Bien sûr. Pour quelle date? Salam xanım, əlbəttə olar. Hansı tarixə? Pour vendredi prochain, le 25 mai. Gələn həftənin cümə gününə, mayın 25-nə. À quelle heure, madame? Saat neçə üçün, xanım? Si c'est possible, le matin. Əgər mümkünsə, səhər saatlarına. Alors, je vous propose 10h30 le matin. Ça vous va? Elə isə, mən sizə səhər saat 10:30-da təklif edirəm. Sizə uyğundurmu? Merci beaucoup, monsieur. Au revoir. Çox sağ olun, cənab. Hələlik. Bonjour, monsieur. Salam, cənab. Bonjour, madame. Je voudrais une chambre pour deux personnes, s'il vous plaît. Salam, xanım. İki nəfərlik otaq istəyirəm, zəhmət olmasa. Vous avez réservé? Sifariş etmisiniz? Non, je n'ai pas réservé. L'hôtel est complet? Xeyr, sifariş eləməmişəm. Otel doludur. Non, il me reste juste une chambre. Vous pensez rester combien de nuits?
Xeyr, sadəcə bir otağımız qalıb. Neçə gecə qalmağı düşünürsünüz? On restera deux nuits. Je voudrais la réserver, s'il vous plaît. İki gecə qalacağıq. Zəhmət olmasa sifarişi qəbul edərdiniz. Bien sûr, monsieur. Baş üstə, cənab. Merci beaucoup, madame. Au revoir. Çox sağ olun, xanım. Hələlik. Çay həmişə bəzəydi süfrəyə, süfrəmizə çay gəlsin çay. İç bizdən üfləyə, üfləyə, süfrəmizə çay gəlsin çay. Çaysız bahar olmaz, nə qış bahar olmaz. Hey, çaydır her zaman içməli, cana fayda var bayan. Həm də pür rəngi seçməli,